Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Ermənistandakı seçkilərdə Nikol Paşinyanın partiyası qalib gəldi. Onun tərəfdarları daha çox birləşmişdi, nəinki rəqiblərinin. Ya rəqibləri öz hakimiyyətləri dövründə seçiciləri bezdirmişdilər, ya da onlara görə yaxşı səs vermədilər. Lakin Paşinyan yeni ölkənin rəhbəridir. Ona görə də Yerevandakı Amerika səfirliyi 5-ə layiq işləyib, dövlət parlamenti isə 5 üstə gələ layiqdir. Rusiyalı politolog Yevgeni Satinovski Ermənistandakı parlament seçkilərinin nəticələrini özünün Telegram kanalında belə şərh edib və yenə də ölkənin başında onların adamıdır. Heç nə ona yenidən Ermənistanın rəhbəri olmağa mani ola bilmədi. Belə görünür ki, heç mani də ola bilməzdi, deyə politolog yazıb. Satinovski bildirib ki, Paşinyan hökumət başçısı olanda Ermənistan müharibədə məğlub olub. Böyük sayda insan itkiləri, ərazilərin itirilməsi, bütün bunlar hamısı onun xidmətləridir. Çünki Paşinyan Moskvanın münaqişədən Ermənistan üçün daha sərfəli variantda çıxmaq barədə təkliflərini israrla qəbul etmədi. Ermənistan dünyada Rusiyadan başqa çətin ki, kiməsə lazımdır. Paşinyanın Moskva ilə münasibətləri isə mürəkkəbdir. Çətin ki, bu münasibətlər gələcəkdə daha aydın olsun, Satinovski bildirir. Rusiyalı politoloqun fikrincə, Rusiya sülhməramları Qarabağda əbədi deyil və ümumiyyətlə, bu dünyada heç nə, heç kim əbədi deyil. Politoloq Türkiyənin regionda gücləndiyini qeyd edir və bildirir ki, Rusiyanın hərbi iştirakı olmasa, Qarabağda ermənilərin iştirakı da olmayacaq. Erdoğan onda istəsə, Xankəndini də götürəcək, lap istəsə Yerevanı da. Maraqlıdır, Paşinyan o zaman buna mani olacaq, Satinovski yazır. Qeyd edək ki, Paşinyanı hələlik Moskvadan təbrik edən olmayıb. Kremlin sözçüsü Dmitri Peskov onun qələbəsinin şəksiz olduğunu təsdiqləməklə kifayətlənib. Rusiya Xarici İşlər Nazirliyi sözçüsü Maria Zaxarova isə seçkilərin Ermənistanın inkişafına imkan yaradacağına ümid etdiyini bildirib.